yaxınlarda bir daha da müəllimin yanında oldum. Sosial müdafiə fondunun müdirinin yanında oldum. Amma bəyək dedim, o yenə təkrar çıxıb olsa da deyəcəm ki, o dinləmə qabiliyyəti yoxdur. Danışıq qabiliyyəti olmaqdan da gözəldir. Bunların heç dinləmə qabiliyyəti yoxdur. Mənə deyir, git maaş kartını gör. Əgər mənim maaş kartım varsa, mən sənə 120 manat dönətir. Ağız açdığımı gedib işləyib 400 manatımı alır. Bir qadın kimi yanına gəlmir. Bir Azərbaycan, həmişə Azərbaycanın qadınının qeyrətini, namusunu, mənliyini Azərbaycan kişi yüksək tutmalı. Mənim qürurum, mənliyim sınır ki, mən sənin kimsinin qabağında gəlib, boynumu əyirəm ki, başına dönüm, dadı bəlim onun üzrə. Sən də deyirsən ki, əş, heç nə olası deyilim onunla. Və nə tərəzəb, o kreslədə oturan bu cür kişidirsə, mən adı fəhləsində nə gözləyim onu? Mən ümidlə getmişdim, dedim, yəqin o düzələr. Dedim ya, mənim bu halımı görən, əgər yaxşı kişi idilərsə, mənim bu halımı görən, hər ay o cibrinin 120 manatı o, başqası olsa bəlkə də verər. Amma mən o ümidlə getmişdim, heç nə olmadı. Neçə yerə ağız açmışam, Bakıda sosial fotoqlar olmadı, harada olmuşam, dərdim əlaca. Dedim, əlilliyə görə qrup açdıram, dedilər, get pul gəl. Mənim pulum varsa, mən sənə nəyə görə ağız açmadım. Abbasova Sevinç sosial yardım ala bilməməsi və icra hakimiyyətinin onun durumuna bicanəliyi ilə bağlı kanalımıza şikayət ünvanlayıb. Şikayətçi yerimə qabiliyyətini itirməsinə baxmayaraq sosial yardım ala bilmədiyini qeyd edir. Bunun üçün ondan rüşvət tələb edildiyini deyən Sevinç xanım artıq yaşadıkları evin kirayəsini də verə bilmədiklərini deyir. Mən Abbasova Sevinç, Musa qızım. Mən xalqıma xəstəliklə bağlı müraciətdəyəm. Mənim ayaqlarım xəstəlik, mənim yerimə imkanım yox. Halbuki iş qabiliyyətim yüksək, işləyə bilərəm. Amma neçə yerə müraciət edirəm? İstəyir icra bakımız, istəyir sosial fonda. İstəyir Bakıda, mən Bakıda... Sosial yardım alırsınız? Xeyr, heç bir yardım, dövlətdən heç bir yardım almıyor. İcra başçısının yanına getmişsiniz? İcra başçısının məhdudla da müraciət edirdik. Bizim fotda pul yoxdur, deyə cibimə acalıq deyir. Heç də eləmədilər məndən itələ. Get gələ sağlar, mən də gedib gəlmək imkanım yoxdur. Heç bir şey eləyə bilmərəm. Oğlum körpədə 13 yaşı var, özümüz Sulu Təpədə yaşayır, kiraya da yaşayır. Hansı icra hakimiyyətinə getmişdiniz? Bir qədər aynı icra hakimiyyətinə getdi, icra başçısına mavi, Aygün xanımın qəbulunda olur. Sizə yardım edəcək dərdən neçə gündən sonra 20 manat pulundan bizə yardım edər. Mən 20 manat, hələ bir mavi məsləhət elədi ki, sənin uşağını internata yerləşdirə bilər. Mən nəyə görə, hansısa dövlətimin tükün məsələ, gücünü mən bilirəm ki, məni sağlatmaq imkanı, mahkum eləyim imkanı var. Mən istəmərəm ki, mənim işləmə qabiliyyətim ola-ola, ayağımın dərdini işləyə bilməm, mənim uşağımı yanılmasına versin hansısa bir internata. Mən istəyirəm ki, uşağımın uğruna baxam, sevinəm, məktəbə gedəm. Gözəl oxuyan uşaqdır, qabiliyyətli uşaqdır. Müəllim deyir ki, uşağın falan uğuru var, valideyn kimi məktəbə gedir, mən gedə bilmirəm. O uşağım özü də pis yola gedir, o əsgərdir. Mənim uşağımın da haqqı var bu torpaqda. Onun heç olmasa 100% da olmasa 50% onun haqqını istəyirəm. Özümə görə istəmirəm. Heç olmasa uşağımın yaşamağından ötürü mənim özümü yaşamağım lazımdır. Bax, o yaşamağıma da görə xalqa müraciət edirəm ki, heç olmasa mənim ayağımı sağalmanı görürəm. Mən oğlumdan 13 yaş var, mən oğlumdan Sulu Təpədə kirayədə yaşayıram. 370 manat pul borcluyuq biz o evə. Bizim işığımızda söndürdü ev sahibi neçə gün qaranlıqda şam işığında qaldı. Allah haqqı şam almağa pulumuz da yoxdur. Axırda beşlərimizi də bizim əlimizdən aldı ev sahibi. Qapını da bağladı, mənim uşağımla məni çövür. Yanımızda Sulu Təpədə park var. Biz səhərə yaxın gedib parkda oturacağım üstündə səhərə aşmışıq. İtlərin üzr istəyirəm, itlərin üzrdən rıq üçün. Nəyə görə bu nədir? Mən Bilirəm ki, gözəl xalqdır. Bilirəm, həmişə yardım sevər. Xeyrxalq xalq olub mənim xalqım. Mənim Azərbaycan xalqım, mən həqiqətən Azərbaycanımı çox istəyirəm. Mən də onun bir nümayəndəyəm. Bəs o 300 manat, 370 manat heç nədir. Belə götürən də, hansız imkanımdan ötəri heç nədir. Bəs indi qaldığınız ev kimindir? Qaldığımız ev anamın yanında qalır, anam da kirayədə yaşayır. Mənim hər şeyim, uşağımın kitab dəftərdir, uşağımın əşyalarıdır. Hər gün aymam, evimizə nə vaxt gedir, mənim falan əşyam oradadır. Bax, məktəbdən kitabı dəyişmək istəyirəm. Evyəsi saxladı, vermədi. Evyəsi saxladı, Allahım and olsun. Evyəsi saxladı, müəlliməsi oradan yığır ki, bəs Rəşad kitablarını gətirib təhvil verməlidir. Evyəsi qapını açmayı, mən gedim o kitabları verim, məktəbə verim. O uşaq yoldaşlarının içində pis olur. Bax, mənim xəstəlimə görə, valideynin hamısı gedir valideyn icrasına. Mama, sən də gəl, mama gedə bilmir, yeriyə bilmir. Mən nətər eləyim, bax, elə bir sualdır verirəm, içəri bir Azərbaycanda yaşamırdı, imkanlı kişilərə deyirəm. İçəri bir Azərbaycanda deyil, Rusiyanın bir çölündə bir Azərbaycan anası sizə müraciət edir ki, mahkum edin. Mən bilirəm ki, Azərbaycan kişiləri yardım sevəndir, xeyrxalqdır, mən anayım, bax, ana kimi müraciət. Dövlətimdən kömək istəyirəm, mənim dövlətim xeyrxalq olub həmişə, yardım sevər olub həmişə, yıxılanı qaldıran olub həmişə. Bax, mən də onlardan yardım istəyirəm, mən inanıram, doğrudan inanıram ki, bax, dəqiqə Bu yaxınlarda bir daha da müəllimin yanında oldum, sosial müdafiə fondunun müdirinin yanında oldum. Amma bəyək dedim, o yenə təkrar çıxıb olsa da deyəcəm ki, o dinləmə qabiliyyəti yoxdur.
Danışı kabiliyeti olmaqdan da gözəldir. Bunların hiç dinləmək qabiliyyəti yoxdur. Mənə deyir, git maaş kartını ödə. Əgər mənim maaş kartım varsa, mən sahə 120 manat dönürtür. Ağız açdığımı gedib işləyib 400 manatım alır. Bir qadın kimi yanına gəlmir. Bir Azərbaycan, həmişə Azərbaycanın qadınının qeyrətini, namusunu, mənliyini Azərbaycan kişi yüksəkdə tutmalı. Mənim qürurum, mənliyim sınır ki, mən sən kimsin qabağında gəlib, boynumu əyirim ki, başına dönüm, dadım, əlim onu isə. Sən də deyirsən ki, əşi, heç nə olası deyilim onunla. Və nə tərəzə, o kresdə oturan budur kişidirsə, mən adı fəhləsində nə gözləyim onu. Mən ümidlə getmişdim, dedim, yəqin o düzələr. Dedim ya, mənim bu halımı görən, əgər yaxşı kişi idilərsə, mənim bu halımı görən, hər ay o cibindən 120 manatı o başqa olsa bəlkə də verər. Amma mən o ümidlə getmişdim, heç nə olmadı. Neçə yer ağız açmışam, Bakıda sosial fotoqda olmadı, harada olmuşam, səhə, dərdim hələcə. Dedim, əlilliyə görə quru paşdıram, dedilər, get pul gəl. Mənim pulum varsa, mən sənə nəyə görə ağız açmadım. Mənim uşağımın hansısa əyəqqabısı olmamağın dərdinə, məktəbə getmirsə, mən onun günahını kimə yazım. Mən çox xahiş edirəm. Bax, bir ana kimi. Bir balıdır, bir oğul anası kimi, bir gələcək əskərinin anası kimi çox xahiş edirəm. Dövlətimlə, xalqımla, xeyirsevər xalqımla. O televizorda ekranlarda da görür, hansısa xəstəyə iki gün keçmir, yardım əlini uzadan xalqımda, Azərbaycan xalqı. Həmin o xalqın nümayəndələrim adı kimi. Hər gün ümidlə gözləyirəm. Bilirəm ki, Azərbaycanın heyli ürəkli kişiləri, oğlanlar var, mahkum edir.